Bir ata ilə oğul bəhsə dururlar. Oğul deyir ata xana bənzərəm. Ata deyir oğul mənəm söyləmə, sən bağ olsan mən bağbana bənzərəm. Oğul deyir ələ allam neyzə şişbər kəmanı. Ata mən saymaram sultanı xanı. Döyüşlərdə acəslana bənzərəm. Ata deyir oğul mən də qərrah idim özümə. Dünya əslən gəlməz idi gözümə. İndi bir yol əl qoyuram dizimə. Suyu düşmüş dəyirmana bənzərəm. Oğul deyir qəbul eylə indi dövrəm mənimdir. Qolumda qudrət var, meydan mənimdir. Hər məclisə geçsəm cövlan mənimdir, məclislərdə pəhləvana bənzərəm. Ata deyir, oğul geçitmişəm sindimin çoxun. Gözlərim uzağı eyləyib yaxın, çəhmişəm dünyanın varlığın yoxun, bala təcrübədə bir ummana bənzərəm. Oğul deyir, dədə sən qocasan, mənim 15 yaşım var. El içində neçə yar yoldaşım var, dərdimi deməvə çox sirdaşım var, o səbəbdən pəhləvana bənzərəm. Odur ki deyir, oğul, varın olsa hamdı sənə can deyər. Üzüyən gələndə qəhrəman deyər, darda qalsan o dostlar sənə yan deyər. Dünya yormuş bir luğmana bənzərəm. Oğul biraz fikrə dedi, deyib ala bəni yedinmisən? Deyir, ata yatmışıdım, indi oyandım. O səbəbdən fikrə getdim, dayandım. Dediqum sözlərdən biraz utandım. Sən bağbansan, Nəxlistana bənzərəm. Deyir, oğul, sənə əhsən mərhəba. İndi gəldin doğru hesab kitaba. Bu dünyada odun düzmə hər sapa, damarında gəzən qana bənzərəm. Ata ilə oğul verir əl-ələ, burada başa çatır bəhsi vəlvələ. Ey, bin isli Yaqub, səninlə belə demə mən yox.